sen? Sizin yanınızda olmalı telaşmışım. Şimdi kızımın, kendimin kürekalimin yanında olmalı telaşırım. Kamran, çıkar o şekli oradan. Kamran çıkar! Çıkar o şekli! Onsuz da... Onsuz da geçtiniz. Ağlıya ağlıya o şekil orada nasılacaksınız? Koyleyindiden ben özüm basım ki... Gözünüzü kırarsın. Kamran. Ben özüm de... Özümü bu evde... Bu aileden hisseleyim. Kamran. Ben hiç senin yanımda olmağına öğreşmemişim. Senin orada olmağını hiç vakit öğreşebilmerim Kamran. Çıkar. Baba, sen o şekil niye orasmışsın? Sen de çağırıp bura. Yok, ben tesadüfen sizi gördüm ya. Orhan, görsen de uşağımız kimdeymiş. De bunda. Bir daha sizden özür istiyorum. Ben Sema'ya ne kadar dedim. Apar uşağı bir atasına anasına. Sema razılaşmadı. Kız, bilirsen ne var? Dur, rahat ol buradan! Yaxşı deyibləri, dağ-dağa rast gəlməsə də, insan insana rast gələr. Gördün Orxan? Ama ben seni qınamıram. Yəqin nəsə bilib gizlətmişsən. Neynə sən də haqlısan. Orxan, bir şey yadında saxla ki, mən heç vaxt sənin qarşında deyiləm. Həmişə sənin arxanda duracağım, yaxşı? Mən istəmədim söhbət böyüsün. Ona görə. Eyb yox. Yaxşı olar. Axır ki, öz xoşuyla yolundan çəkildi. Öz xoşuyla yox, anacan. Sənin istəyinlə. Əsas odur ki, sən işə düzəldin. Nəhayət mənim qızım yaxşı bir yerdə işləyəcək. Gedim rəfiqələrimə deyim. Get, get. Hə, bir də yadından çıxmasın, de ki... Haqqı olmayan bir yerdə işləyəcək. De ki, çox bacaraqsızdır. Bircə müsahibəni də ala bilmədin, eşitdin? De hamısını. Mən də ona görə də başqasının əməyini öz qızımın adına çıxartdım. Hamısını denə. Həcər, nə oldu sənə? De görüm, nə oldu sənə, Həcər? Bilmirəm, Fidadi. Neçə gündə özümü çox pis hiss eləyirəm. Başım gicərlənir. Bəlkə qanın düşü. Bilmirəm ki. Eyb yox, narahat olma. İndi gedərik xəstəxanaya. Allah eləməmiş, bir də nəsə ciddi bir şey olar. Mütləq müayinə olunmaq lazım, Dəcər. Bilmirəm, dədə. Başım bərk ağrıyır. Nərmin, başqa dənim. Bu məsələ həll elə, qurban ol. Elə eləmə ki, mən qarşın başa. Başa düşsən, mən sevgilimi heç kimə verə bilməm. Geçməliyəm. Yaxşı. Nərmin, başqa dönüm. Sabah gün ortaya qədər bu məsələ həll edə. Xayş edəm.
Deyirsən kimsə gəldi. Hı? Sağ ol. Baba, sən də ora gedəcəksən? Bala, geç tez. Hamım zor gedəcək. Ləkin mən də nə vaxtsa gedəcəyəm. Baba, nə olur. Anamın yanına gedəndə mən nə olursam deyərsən. Deyərsən ki, mən o üçün çox dağılmışam. Nə olur baba, nə olur. Nə olur baba. Baba, mənim orada çox istədiyim anam var, bibim var. Sən də oraya gedəcəksən. Bala. Mən də fikirləşirdim ki, heç vaxt səni bu evdə quzağlayıb öpməyəcəyəm. Elə bilirdim ki, sənin böyüməyin elə uzaqdan baxacaq. Amma indi mənim əsbəm. Baba, mən həmişə anam üçün darxanda burada gəlim anamla danışıram. Bilirsən nə üçün baba? Çünki atam mənə deyib ki, mən burada anamla danışanda o mənə eşitir. Baba, sən mənə olar söz ver ki, mən də sənin üçün darxanda sənlə söhbət eləyəndə hər dəfə mənim anama deyərsən ki, sənin oğlun çox böyük. Çox böyük, başa düşsən baba. Dəqiqə atanın sənə hamıdan çox ehtiyacı var. Sən onun yanında olmalısan. Oğul, mən dünən getmişdim yanına. Bugün biraz işim çox oldu, ona görə gedə bilməmişim. Oğlum, sevdiklərinə vaxtında dəyər ver. Onunla çox vaxt keçir. Bir gün o yanında olmayanda, kəş ki onun yanında olaydım. Onunla doyunca söhbət eləyəydim. Qucaqlayıb atamın üzündən öpəydim deməyəsən. Bunları eləməyə tələs Orxan, sonra çox gec olar. Alo, Nazlı, salam kızım, Uğur müəllimdir, haradasan? Ama təzyiqin düşüb de ona göre, indi kofi sənin təzyiqi kaldırır. Çok sağ ol, sən. Necə sən, necə oldun, necə hissedirsin özümü? Narahat olma, yaxşıyam, narahat olma. Yaxşısın. Hə. Həkim nədir bəs? Analizlərin cavabı bugün çıxacaq. İnşallah yaxşı cavab olar, ayma. İnşallah. Səma. Sən niyə belə bikefsən? Mənim də bugün məhkəməm vardı. Ora gedəcəm. Sən ən düzgün qərarı vermişsən, qızım. Yəni ən düzgün qərar verdim. Amma özümə görə. Turala görə yox. İndiyə qədər mən ona pisliyə elədim. Bir insanın hissləri ilə oynamaqdan başqa, yəni mən neyə edim? Neyə bildim ona? Ondan böyünə pisliyə elədim. Səma, elə fikirləşmə. Sən Turaldan ayrılmaqla ona ən böyük yaxşılığı eləyirsən. Pisliyə eləmirsən ki.
eşitdiklərimi inanmaq istəmirəm. Ona görə də gözümlə gördüklərimi inanacağım. Deməli, məni tələyə salmaq istəyirsən. Dilarə, qızım, nə olar o yelpiyi ver də mənə? Düş özün götür də, sonra xala. Bu nə danışıqdır? Sən bu evdə qonaqsan, ey? Mən götürərəm. Bir vay! Vurma! Dur! Kes! Kırmazsın seni. Gör oğlumun başını necə doldurub. Eybi yox, Nazlı. Özgəsinə quyu qazan, özü quyuya düşər. Burada bizim bufetimizdir. İşçilərin demək olar əksəriyyəti yeməyini də burada yer. Bizim təzə işçimizdir Lamiyə xanım. Xoş gəlmişsən qızım. Çox sağ olun. Xeyirli olsun. Sağ olun. Rejissordur? Yox, müxbir olacaq. Laf yaxşı. Elə bil ilk görüşə tələsirəm. Məncə elə ilk görüşə getdiyiniz gün qədər gözəl görünürsüz, Əsmər xanım. Anamdır. Ana yürə yeni yarandı da. Sən danış. Narahat olma. Mən gedirəm. Sənə deməmişəm məni yığma. Mən özüm boşalanda səni yığacam. Nərmin, sən dedikmə elədim? Az qalmışdı əmim arvadı tutsun. Nərmin, sən verdiyim vaxt qurtarıb. Deməm sənələ. Yox, deməmişəm. Qorxuram, atam məni öldürəcək. Alo. Alo, Polad. Atamın keyfi necədir? Sənin dilindən ata sözünü işləndən sonra ana, nə qəşəng olmuşsan. Bura bax, mənim anam həmişə qəşəngdir. Bax, qızı da anasına oxşuyur. Oh, axırıncı dəfə keçirdiyimiz yubileydə giydiyim paltar deyir. Odur.
bizim için her şey bundan sonra başlayır. Bir duygulardan kalbinde ne kalır? Ömür ötüp gidince hasret kaldım sevince, bildim hoşbeht günlerim seninle yaşanır. Sen hiç de gel düşünme, sevdiğim o günlerden ayrı düşmüş hayal. Güzel bakışların, senin şirin arzuların, deyip yalnız benimle kal. Senin güzel bakışların, senin şirin arzuların, deyip yalnız benimle kal. Sen her sözümden inciyip küsen, ayrı düşen güzel, gel üzme kalbimi. Senin eşkinle yaşadım inan, unutmadım bir an, sensiz ömrüm yalan. Şimdi dönüp baksam da yeniden, hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımdan geçen bir ömrüm vermezsin. Bir daha de. Analizlerin cevabını aldın. Adam evvel salam verer. Soruşar necesin? Bilirim. Senin için deyince en vacib benim sağlamlığımdı. Aldın cevapları. Ha, götürmüşüm. Çıkıp cevaplarda. Neyse bir problem var. Vay, gör saat neçə oldu ya. Maşa, sən get qardaşla oyna, yaxşı? Yaxşı. Thank you.
Salam Aleyküm, hoş gelmişsiniz. Salam, salam Ramal. Çok sağ olun. Necəsiniz? Yaxşı, sağ olun. İşler necədir? Yavaş yavaş gelir. Menden keçen ve bir kız müsahibə götürmüştü. Bəli. Çok beğendim müsahibəni. Açığı beğendiğinize çok sevindim. Hem çok savadlı kız oxşuyurdu. Verdiği suallar da şablon değildi. Adeten jurnalistler için benim şəxsi hayatım daha maraqlıdır. Ama o ise sırf sənət barəsində suallar verdi. Çok maraqlı da müsahibə alındı. İşe götürdünüz onu? Böyle, müdürətin de o xanım çok hoşuna geldi. Hal-hazırda bizim şirkette çalışır. Ay ne güzel, onda gəlin gidin onu təbrik edeyim. Buyurun. Aramızda həmişə fərq olun. Mən sevdim. Sən sevildin. Qovuşmaq üçün səbirsizləndim. Sən isə qaçdın. Ayrılmaq üçün gedişdin. Sən isə tələsdin sən. Tələsdim. Açıqı mən bura gəlmək istəmirdim. Heç istəmirdim sənə. Yolda gələndə istəyirdim başıma bir acı gəlsin. Ancaq bura gəlməyim. Tural. Mən bilirəm ki, bugünə kimi sənə əziyyət vermişəm, əzab vermişəm. Yəni bunu çox yaxşı başa düşürəm. Amma bugündən sonra istəyirəm ki, hər şeyi düzəldim. Daha bunu... Bu cür istəmirəm axıra kimi aparım bu münasibəti. Mən buna məcbur olmuşam, Turalı, yəni. Sən özün də yaxşı bilirsən ki, bizim evliliyimiz adi bir kağız üzərində olan evlilik olub. Başqa heç nə. Səman. Mən həqiqətə yox. Xəyallara inanmışdım. Xəyallar. İnanırsınız ki, o kadar beğendim ki müsahibəni, özüm dedim ki, şəxsən gedim, bir daha özünə təşəkkür edeyim. Naz, biz de o kadar sevinirik ki, siz bu müsahibəni beğenmişsiniz. Hə, bu da qəhrəmanımız Lamiyyə xanım. Lamiyyə xanım, Lalə xanım sizin müsahibəni o kadar beğenib ki, özü şəxsən sizinlə görüşmək istədi. Axı, müsahibəni mənə bu xanım götürməmişdi. Abala, bura niyə gəlmişsən? Ağlın çaşıb səni. Yaxşı eləmişəm, gəlmişəm. Bu nə deməkdir? Nə gic-gic danışıqsan? O deməkdir ki, oğluza deyin ki, Nərmindən uzaq dursun. Nərminin sevgilisi var, başa düşdün? Ona göz tikənin gözünü çıxardaram. Fidadi, ürəyim çəkildi axı. De görüm, analizlərin cavabında nə çıxıb da? Həcər, düz 20 il bir-birimizdən ayrı qaldıq. Həyatımızın 20 ili boşa getdi. Amma... Sən nə danışırsan, hə? Düzdür. Bu dünyada hamımız kirayə qalırıq. Gecə tezi hər birimiz ilk mənzilə köçəcəyik. Əslində elə həyat da oradan başlayacaq. Nəsə... Pis cavab çıxıb, hə? Həcər...
Bu dünyada gerek birbirimizin xətirinə dəyməyək. Yaxşılıq ola-ola pislik eləməyək. Birbirimizin haqqına girməyək. Mən də ölürəm, hə? Yox, Əcər. Bəlkə də bundan sonra gözəl günlər yaşayacaq. Bəlkə də həyatdan zövq alacaq. Mənim zövqüm həyat yoldaşım. Sənin yanında olmaqdır. Uşaqlarımla vaxt keçirməkdir. Sən nə danışırsan, Vidadi? Mən heç nə başa düşmürəm. Bilirsən, Əcər. Mən ilk dəfə ata olanda ən böyük xoşbəxtlik bu da demişdim. Əcər, amma indi utanıram. Çünki sən hamiləsən. İkinci dəfə ana olacaqsan. Bayram əlim bu qədər. Bəs sana. Deyəcəklərim bunlar idi. Mən sizə deyərim. Buyurun, Turan əlim. Sizi də işin işin. Yəqin ki, indi siz bizi boşamağa qərar verəcəksiniz. Sonra hərə öz yolumla gedəcək. Amma mən səmadan ayrı bu yolu necə gedəcəm özüm də bilmirəm. Sizin də evinizdə ailəniz gözləyirəm. Bayramın. Həyat yoldaşınız, uşaqlarınız. Amma bizim ailəmiz bir daha olmayacaq. Biz burada hər şeyi itirib gedəcəyik. Hər şey. Məni düşündürən bilirsiniz nədir bayramı? Bundan sonra sən bana necə qalacaq? Necə yaşayacaq? Kim onu qorumağa çalışacaq? Kim onu sevəcək məni qədər? Açıqı mən səmanın xoşbəxtliyi üçün yaşayırdım. Yaşayırdım var bunu. Amma siz indi qərar verəcəksiniz ki, biz ayrılaq. Hə? Onda bir qərar da verin. Ürəyimizdən sevgimizi ayırın. Bacararsınız. Sizin evladınız olmadığı üçün sizin işinizə vaqt arasında baxmaq məcburiyyətindəyik. Boşanma səbəbləriniz də yetərsiz olduğu üçün sizi boşaya bilmirik. Birdən Aləvi Psixoloji Mərkəzə getməyiniz məsləhətdir.
Heç kimin yalanına inanmak istemiyorum. Vurma, Nazlı vurma. Yeməli şey budur ya. Çörək də olsa vallahi alıram çörək. Ha, çörək. Çörək istirdiniz? Özən necə çörək verəndə çörək gəlib çıxdı. Buyur. Atam oxşamışam. Çox sağ ol. Ramşım, bu dolmalar yoxdur ya, dolmalar. Haradadır qaldı dolmalar? Gətirir, anam gətirir. Biz də dolmanı gözləyirik. Dolma, dolma, dolma. Dolma. Hə. Bu da dolma. Ha, gəl şurada. Elanca atama götür. Elbette. Buyurun anca onun sevdiği yemekleri pişirmişim. İndi de gidirem azizim için plov getirmeye. Ayana sonra el eleme ki atam desin ki bu ne plovdu yan getirir. Bilmez. Özüm hazırlamışım atam için. Dadına bak. Sizinle bir süfre arkasında oturmak ne güzel isimmiş. Ben hayatımdan razıyım. Atam, şükür ki sen bizim yanımızdasın. Bizle sen. Bundan güzel ne olabilir? Sizden ayrı olduğum bu vaxtlar her dəqiqəsi, her saniyesi benim için bir əzab idi. Çok şükür ki indi hamımız bir yerdeyik. Yaşadığınız hayatın kadrini bilin. Hayatta elədikləriniz hamısı sınaqdır. Mal dövlət dalıcı kaçmayın. Elinizde olandan elinizde olana gani olun. Dünyada elədikləriniz hamısı savabdır. Elə yaşayın, elə addım atın ki bu addımlarınız o dünyada size lazım olsun. Çalışın, Allah'a sığının. Biz dünyaya gelende ilk eşittiğimiz söz Allah'dı. Koy, dünyadan gelende de bu söz olsun. Ata, onda icazə ver, mən o şəkili oradan götürüm. Ata! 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 Ata!
olsan da o hoş bir duygulardan kalbinde ne kalır? Ömür ötüp gidince hasret kaldım sevince bildim hoşbaht günlerim seninle yaşanır. Sen hiç de gel düşünme sevdiğim o günlerden ayrı düşmüş hayal. Senin güzel bakışların, senin şirin arzuların değil yalnız benimle kal. Senin güzel bakışların, senin şirin arzuların değil yalnız benimle kal. Sen her sözümden inciyip küsen, ayrı düşen güzel. Gel üzme kalbimi. Senin eşkinle yaşadım inan, unutmadım bir an. Sensiz ömrüm yalan. Şimdi dönüp baksam da yeniden hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımla güzel bir ömrüm vermezsin. Düşsem de bil ki bensiz kalsam da bir gün o sevgin yaşamaz. Seninle yaşadım hasretle bir sevgi var. Bitmiş hayat sevinci seninle kaydar. Sen hiç de gel düşünme sevdiğim o günlerden ayrı düşmüş hayal. Bakışların senin şirin arzuların değil yalnız benimle kal. Senin güzel bakışların senin şirin arzuların değil yalnız benimle kal. Sen her sözümden inciyip küsen ayrı düşen güzel gel üzme kalbimi. Senin eşkinle yaşadım inan, unutmadım bir an. Sensiz ömrüm yalan. Şimdi dönüp baksam da yeniden hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımdan geçen bir ömrüm vermezsin. Sen beni dünyaya gelende yudum. Ben seni dünyadan gedende yudum. Sen beni eve kucağında getirdin. Ben seni evden çiğnimde çıkarttım. Her şeyi tersini eledim. Sen beni çok sevdiyse ben sana inanmadım. Nefret eledim. Başta ben adam. Sen her sözümden inciyip küsen ayrı düşen güzel gel üzme kalbimi. Senin eşkinle yaşadım inan unutmadım bir an. Sensiz ömrüm yalan. Şimdi dönüp baksam da yeniden hiç duymadım senin sevgindeki sesi. Sen benim arzularımdan geçen bir ömrüm vermezsin.